Mən Nadirova Rəna Səttar qızı. 1988-ci ildə Kəlbəcər rayonu Zülfüqarı kəndindən anadan olmuşam. Təhsilimi Bakı Dövlət Universitetində və magistratura təhsilimi Gəncə Dövlət Universitetində bitirmişəm. 2017-ci ildə direktorların işə qəbulu müsabiqəsindən keçərək Kəlbəcər rayonu 8 saat tam orta məktəbdə direktor kimi fəaliyyətə başlamışam. Fəaliyyətim dövründə çalışdığım qədər şagirdlərimə vətənpərvər mövzularda tədbirlər təşkil etməsində dəstək olmuşam. Həmçinin onların vətənpərvər ruhda tərbiyə olunmasında əlimdən gələni etmişəm ki, onlar vətənimizə layiqli vətəndaşlar kimi yetişsinlər. Kəlbəcər rayonu 35 Şahlar Şükürov adına 35 saylı tam orta məktəbdə birinci sinifə gedib, elə ilk müəllimlik fəaliyyətimə də orada başlamışam. Ora mənim üçün çox doğma, çox əziz bir vətən torpağı necə olar, o cür mənim üçün də elədir. Belə deyək ki, vətənsiz, Azərbaycan hamımızın vətənidir, amma insanın doğulduğu, böyüdüyü o yurt, o ocaq onun üçün daha əziz olur. Və bizim bu, belə deyək, həsrət yaşamağımız, uzun illər ayrı qalmağımız bu 44 günlük müharibə dövründə sona yetdi və bizim sevincimizin həddi hüdudu olmadı ki, doğrudan da biz o torpaqlara qayıdacaq, yenidən o torpaqlarda özümüz və böyümək qismət olmasa da övladlarımızı o torpaqda böyüdüb tərbiyə edəcəyik. Bizim üçün bu çox qürurlu, çox fəxr olunacaq bir hadisə oldu ki, torpaqlarımıza yenidən qovuşduq. Həm Ulu Öndərin çıxışlarında həmişə deyirdi ki, Qarabağ Azərbaycan torpağıdır, biz mütləq ora qayıdacaq. Bu, inam verirdi bu cümlələr bizə və mənim də həmişə inamım var idi ki, bir gün mütləq o torpaqlara qayıdacaq. İnşallah ki, qismət olar, o torpaqlara qayıdarıq. Orada öz təlim tərbiyəmizlə, təhsilimizlə məşğul olarıq, öz peşəmizlə məşğul olarıq. Sevə-sevə bu işi öz torpaqlarımızda daha həvəslə həyata keçirdərik. Həsrəti bəlkə də sözlə ifadə eləmək olmaz ki, sən öz doğulduğun ata-baba ocağını görə bilməyəsən. Ancaq bugün sevindirici haldır ki, biz o torpaqlara qayıdırıq. Düzdür, bu bizim üçün çox belə deyək, itkilərlə başa gəldi, can itkisi ilə çoxlu sayda şəhidlərimiz oldu. Elə bizim məktəbimizin təhsil alan şagirdlərindən də iki nəfər o müharibədə iştirak etmiş və şəhid olmuşdu. Qabil İsmailov və Şəhriyar Mirzəyev. Şəhidlərimizin ailələrinə biz çalışdığımız qədər dəstək olmağa, onları belə deyək ki, ruhlarını şad etmək üçün bugün məktəbimizdə belə bir tədbir həyata keçiririk ki, biz bütün siniflərimizə müxtəlif şəhidlərimizin, Kəlbəcər şəhidlərimizin adını veririk. Hər sinif bir şagirdin adını, bir şəhidin adını daşıyır və şagirdlərimizə də çalışdığımız qədər onların vətənpərvərliyindən danışırıq, onların döyüş yolundan ətraflı məlumat öyrədirik ki, onlar da vətənpərvər ruhda böyüsünlər. Bugün gələcəkdə bizə lazım olan onların vətənpərvər olması çox vacibdir ki, bugün biz elə bir şəraitdə yaşayırıq ki, bizim düşmənimiz çox mənfurdur, çox belə deyək ki, davamlı olaraq bizə qarşı kin, nifrət bəsləyən bir dövlətdir və ona görə də biz daim hazır olmalıyıq ki, düşmən bizə heç bir zaman qalib gələ bilməsin, biz öz dədəbəbə torpaqlarımızı qoruyub əlimizdə saxlaya bilək. Getməmişəm, ancaq mənim ata ocağımı çəkib gətirmişdilər. Mən o videoya baxanda çox kövrəldim. Həqiqətən də mənim uşaqlığımın keçdiyi həyatı xatırladığım, məsələn, o məktəbin həyatı, onlar hamısı belə deyək ki, unudulmazdı. Az yaşlı uşağın xatirəsində qalan, ən belə deyək ki, yadda qalan hisslərə yenidən qayıtmaq və uzun illər sonra qayıtmaq bu, möcüzə kimidir. Yəqin ki, ora getmək daha həyəcanlı, daha, belə deyək ki, insana güclü təsir edəcəkdir. Ancaq o lentə baxmaq belə məni bu qədər təsirləndirdisə, düşünürəm ki, ora getmək bir böyük xoşbəxtçilik olar mənim üçün. İnşallah ki, qismət olar, gedib görərəm öz doğulduğum evi,
Hal-hazırda həmin ev durur. Şəkillərdə olsa, videolarda olsa da gördüm mən oranı. Ancaq inşallah ki, qismət olar, gedərəm, özüm görərəm şu an canlı şəkildə. Əlbəttə ki, o Kəlbəcərdə doğulanlar, Kəlbəcərdə yaşamış insanlar öz doğma yurtlarına qayıtmalıdır. Mən də istəyərəm ki, məsələn, öz doğulduğum kənddə, doğulduğum rayonda gedib fəaliyyətimi davam elətdirəm. Bu bizim üçün həm bir fəxarətli bir iş olar, həm daha qürur verici bir iş olar ki, gedib öz dədə-baba torpaqlarımızda orada yaşayan insanlara, orada yaşayan əhaliyə xidmət göstərmək. Biz də təhsil sahəsində insanlara xidmət göstəririk və bizim də bir hardasa kiçik bir əməyimiz olar ki, orada öz torpaqlarımızı inkişafını yüksəldək. Olan mədəni sahədə, təhsil sahəsində nəsə bir işlər görək ki, tanınsın. Kəlbəcər əvvəllər də çünki təhsili ilə, ziyalıları ilə tanınmış bir regiondur. Bizim də gələcəkdə o torpaqları daha, yəni vətənimizi daha da tanınmış bir bölgəyə çevirmək təhsil sahəsində. Ali təhsil ocaqlarının olmasını çox istəyərdim ki, Kəlbəcərdə bir ali təhsil ocaq olsun. Çünki əvvəllər orada ali təhsil üçün insanlar digər rayon və şəhərlərdə gəlib təhsil alırdılar. Amma özümüzdə olsa, orada daha çox səmərəli olar, daha belə deyək ki, yüksək kadrlar yetişdirirlər. Bizim Kəlbəcərlilərin nəinki tək şair, yazıçıları, hətta alimləri müxtəlif sahələrdə belə deyək, tanınmış mütəxəssisləri vardı. Və mən də öz sahəmdə, ya kimya sahəsində, yaxud da təhsil sahəsində daha yaxşı kadrlar yetişəcəyinə ümid edirəm ki, Kəlbəcərdə. Çünki bol qızıl yataqları, mineral yataqlarımız mövcuddur və onların yenidən işlənib hazırlanması üçün yəqin ki, layihələr, təkliflər olacaqdır və bu işlər bizi dünyaya daha da yaxşı mənada tanıdacaqdır. Biz ümumiyyətcə bir tolerant ölkə olaraq daimi tərbiyə olunmuş insanlarıq. Belə deyək ki, dövlət başçımız necə idisə, biz ondan nümunə götürməliyik. 44 günlük müharibə dövründə dövlət başçımız həm cəbhədə döyüş getdiyi anda, eyni zamanda da o media müharibəsində də öz sözünü daimi deyirdi və öz fikrini insanlara çatdıra bilirdi. Hətta ona qarşı bəzən gördüm ki, qərəzli suallar da verirdilər, lakin o onun cavabını elə verirdi ki, o suallara gərək qalmırdı. Eyni zamanda da biz də nümunə olaraq onu özümüzə nümunə götürməliyik və onun davranışlarını özümüzə nümunə göstərməliyik ki, biz tolerantıq, biz cani deyilik, biz insanlara insan kimi yanaşırıq. Dinindən, irqindən fərqli olmayaraq, asılı olmayaraq, yəni biz hər kəsə insani münasibət və yeri gələndə də əgər ki, hər hansısa bir təxribat olarsa, əgər hansısa bir hadisə baş verərsə, buna soyuqqanlılıqla yanaşmalı, onun həllini, yollarını axtarıb tapmalıyıq ki, yenidən həmin situasiyalar yaranmasın. Yenidən biz öz faciələrimizi yaşamayaq. Bu düşmənimizi tanıyırıq. Əlbəttə ki, onlar bizim dəfələrlə soyqırıma məruz qoymuş bir xalqdır. Dostluğumuz olsa belə də biz hər an ehtiyatlı olmalıyıq ki, o insanlardan bizə yenidən zərbə gəlməsin. Övladlarıma həmişə onu tərbiyə edirəm ki, bizim doğulduğumuz YouTube-a Kəlbəcər bizim yerimiz, vətənimizdir. Mənim bugün övladlarım əgər Kəlbəcər anlanda sevinirlərsə, əllərində bayraq onlar sevinib, belə deyək, öz sevincini ifadə edirlərsə, bunlar o gələcək, ora deyirsiniz ki, yapışacaqlar. Əlbəttə ki, orada yer tüva salacaqlar. Kəlbəcər bizim dədə-baba yurdumuzdur, dədə-baba torpağımızdır. Bugünə qədər biz orada yaşaya bilməsək də, bundan sonra bizim övladlarımız inanıram ki, orada yaşayacaqlar və davamlı olaraq da orada nəsillərimiz davam edəcəkdir. Vətən sevgisi elə bir işdir ki, daxildə o böyüyür, inkişaf eləyir. Daimi həm ailə daxilində, həm insanın öz ruhunda böyüyür. Mən inanmıram ki, ora getmək istəməyən ola. Çünki bütün Kəlbəcərlər, mən baxıram, hamı deyir ki, getmək istəyirəm, torpaqlarımıza qayıtsın, tezliklə biz ora məskunlaşaq, orada yenidən yaşayaq, övladlarımızı orada tərbiyə eləyək, orada nəslimiz davam olsun. Mən inanmıram ki, getmək istəməyən olar.